Tanzaniyada naməlum xəstəlik səbəbindən 15 nəfər ölüb, 50-dən artıq şəxs xəstəxanaya aparılıb. Panorama Az redaktor Aza istinadən xəbər verir ki, ölkənin Biya şəhərində başgicəllənməsi, mədə ağrısı və qan qusma kimi əlamətləri olan xəstəlik peyda olub. Cənub Yağı İctimai Sağlamlıq İdarəsinin rəhbəri Filistakisando mətbuat açıqlamasında onlarla insanın xəstəxanaya yerləşdirildiyini və hamısının oxşar şikayətləri olduğunu söyləyib. Xəstəliyin səbəbinin hələ müəyyənləşdirilmədiyini bildirən Kisando, xəstələrdə oxşar əlamətlərin olduğunu bildirib. Tanzaniya Səhiyyə Naziri Doros Kwaşma vəziyyəti araşdırmaq üçün bölgəyə mütəxəssislər göndərildiyinə vurğulayıb. Qeyd etdik ki, 2018-ci ildən bəyə də bir çox insan oxşar şikayətlərlə xəstəxana yerləşdirilib. Dünyaya yeni xəstəlik mi gəlir?